Salam, xoş gördük hər birinizi. Növbəti çəkilişinə qarşınızdayıq. Bugün MIT-nin ikinci kurs tələbəsi artıq. Bizim keçən birlikdə çalışdığımız Dənizlə birlikdəyik. Salam Dəniz, xoş gəlmişsən. Salam, xoş gördük. Təşəkkürlər dəvətimizi qəbul etdiyin üçün. Mən istəyərdim ki, səni az tanıyan və ya heç tanımayan dinləyicilər üçün biraz öz background-un haqqında, təhsil tarixin haqqında belə deyək, məlumat verəsən ki, hansı məktəbdə oxumusan, məktəb dövründə hansı fəaliyyətlərlə məşğul olmusan. Oradan başlayaq. Və davam edək. Aha, tamam. Mən Türkiyə Dənət Vəqfi Bakı Türk Liseyindən 2023-cü ildə məzun olmuşam. Kimya olimpiadası olmuşam. Beynəlxalq kimya olimpiadasından 2 bürünc, Mendeleyev olimpiadasında 1 bürünc və Respublika olimpiadasında 3 qızıl medal sahibiyəm. MIT-də Chemical Engineering üzrə təhsil alıram və artıq Rising Sophomore, yəni ikinci kursa keçirəm bu il. Belə. Mən istəyərdim ki, sən məktəb dövründə biraz daha ətraflı danışasan ki, necə oldu ki, kimya olimpiadasına başladın, orada prosesi necə apardın? Çünki ola bilər ki, kimlərsə daha kiçik siniflərdədir. Onlar üçün də maraqlı olar ki, sən o yolu necə keçdin, neçə sinifdən etibarən kimya ilə maraqlandın, hansı ardıcılıqla belə deyək, davam elədin və gəldin o dediyin nəticələrə çatdın? Əslində, mən 7-ci sinifdə fən müsabiqələrinə fizikadan getmişdim və yəni doğru şəkildə hazırlaşmadığım üçün independent study edirdim sadəcə və məsələn, məntiq fənnindən ümumiyyətlə hazırlaşmırdım, bizim vaxtı məntiq də var idi və ikinci mərhələdə yəni keçə bilmədim. Ondan sonra bir müddət 8-ci sinifdə və s. yəni sadəcə məktəb dərslərimə odaqlandım, zətən pandemiya və s. olimpiadalardan biraz qopdum. Olimpiadada iştirak etmək kimi bir xüsusi bir fikrim də yox idi. Amma 9-cu sinifdə başlayanda bizə Vurğun müəllim dərs deməyə başladı və o, yəni kimyanın elə bil görünməyən tərəflərimi desək, görünməyən tərəflərini bizə göstərdi və ondan sonra mən də dedim ki, yəni yoxlamağa dəyər, bir gedək görək nə olur. Ondan sonra başladım mən. 9-cu sinifdə ilk dəfə RFO-ya qatıldım. Bunun yanında sənin bir də akademik göstəricilərin var idi. Sən SAT, IELTS, o haqda da məlumat verərdin ki, hansı ballarla universitetlərə müraciət eləmişdin, hansı göstəricilərlə? SAT imtihanından 1490 nəticə ilə, IELTS imtihanında isə 8 yığmışdım. Belə. Universitet siyahın maraqlıdır ki, 11-ci sinifdə artıq hansı universitetlərə müraciət elədin, siyahın bir ölkə idi mi, yoxsa bir neçə ölkə mi var idi, hansı universitetlər, hansı ixtisas yönümlü müraciət planlamışdın? Mən də ixtisas olaraq kimya mühəndisliyini planlayırdım. Bəzi universitetlərdə hansı ki, kimya mühəndisliyi yox idi, kimya var idi, onları apply eləmişdim. Amma genel olaraq, ümumilikdə məqsəd mühəndisliyi idi. Və əsas, yəni təhsilimi davam etdirmək istədiyim ölkə olaraq Amerika idi. Amma yəni, bilirdim ki, Amerikada sadəcə 5 universitet full təqaüd verir. Digərlərindən qəbul alsam, gedib yəni, gedə bilməmə şansım var və zaten girə bilmə şansım da azdır. Çünki onlarda çox fərqli kriteriyalar var. Yəni, sadəcə yüksək nəticələrim var, okey, mütləq girəcəm deyə bir şey yoxdur. Yəni, 110 haldan 9-unda ələnəcəksən, nə qədər mükəmməl olsan da, çünki internationalsan. Ona görə, yəni, digər top universitetləri də nəzərdə saxlamışdım. Çünki istənilən halda əslində belə bir şey var ki, məsələn, Amerikada dünyada 100-cü yerdə olan universitetdə təhsil almaqdansa, məsələn, Koreyada daha qabaqcıl, daha çox texniki bazası olan, daha çox inkişaf eləmiş bir universitetdə oxumaq mənim üçün daha faydalı ola bilər. Ona görə Amerikada 10 universitetə müraciət etmişdim, Koreyada 1 universitetə müraciət etmişdim və Singapurda isə 3 universitetə müraciət etmişdim, yox, 2 universitetə müraciət etmişdim. Yəni, belə desək, Amerika qitəsində 10, Asiya qitəsində də 3 universitetə müraciət etmişdim. Yəni, o vaxtı AP imtihanları nəticələrim də olmadığına görə Avropaya müraciət edə bilməmişdim, amma Avropa universitetləri də yəni, kifayət qədər yaxşı bir yəni, destinationdır, yəni, çox yaxşı təhsil imkanları sunurlar. Amerikada müraciət elədiyin universitetlər, Singapurda müraciət elədiyin universitetlər, biraz onun haqda danışardın ki, siyahını necə tərtib elədiyin, hansı universitetlər var idi? Amerikada müraciət elədiyim universitetlər MIT, Harvard, Princeton, Johns Hopkins, University of North Carolina, Chapel Hill, digərləri yadıma düşmədi, amma ümumilikdə 10 dənə universitet idi. Asiyada müraciət edirlərim KAIST Universiteti, Nanyang Texnologiyalar Universiteti və National University of Singapore, NUS yəni.
Bunlar mən. Cavablar necə oldu? Hansılardan qəbul, hansılardan gözləmə siyasi və ya imtina gəldi? Gözləmə siyasi heç gəlmədi. yəni, ya qəbul, ya reject gəldi. Belə, ağ və ya qara. Qəbul gəldi MIT-dən, University of North Carolina, Chapel Hill və Nanyang və NUS. Amma NUS gələndə artıq yəni, çox gec idi. Hətta əgər mən NUS-ə gedəsi olsaydım belə, vizanı çatdırıb-çatdırmayacağımdan əmin deyildim. O qədər gec gəldi. O qədər gec, yəni iyulda falan gəldi, iyulun axırı. KAIST gəlmədi. KAIST gəlmədi. KAIST mənim, necə deyim, o təhlükəsiz limanım olaraq düşündüm yerdə, amma KAIST gəlmədi. Ona görə bəzən çox da güvənməməliyik şansımıza. MIT və North Carolina-dan gəldi Amerikada. İstəyərdim ki, biraz Amerikan universitetlərinə müraciət prosesi haqqında danışardın ki, Common App-də nə yazmışdın, hansı background-u göstərmişdin, supplemental essay, əlavə essayləri var idisə, hansı mövzularda yazmışdın, hansı universitetlərin intervyu gəldi mi? Biraz o haqda danışardın ki, bizi izləyənlər üçün də faydalı olsun. Mən deməli, Amerika universitetlərinin, Asiya universitetlərinin kriteriyaları arasında belə bir yəni, fundamental fərq ondan ibarətdir ki, Amerika universitetlərində nəticələriniz sadəcə önəmli deyil, sizin oluşturduğunuz portret önəmlidir. Sizin oluşturduğunuz o, necə deyim, xarakter xəritəsi mi desək, onu necə təqdim elədiyiniz önəmlidir və sizin yaxşı və ya pis kandidat olmağınızdan daha çox həmin universitetin tipajına uyğun olduğunuzmu, həmin universitetdə o bir puzzle-ın bir parçası kimi ora uyğun gəlib-gəlməyəcəyiniz önəmli nəzərə alınır. Amma Asiya universitetlərində daha çox nəzərə alınır ki, siz nə qədər çalışqansınız və siz nə qədər ağıllısınız, nə qədər bacarıqlısınız, hansı nələri suna bilərsiniz, hansı bacarıqları və hansı bilikləri. Ona görə Amerika universitetlərində esselərə çox xüsusi önəm verilir. Esselərdə sizin həyatdakı məqsədiniz, sizin, necə deyim, hədəfləriniz, fərdiliyiniz, xarakteriniz hamısını detallı şəkildə analiz edən suallar soruşulur. Yəni və eyni zamanda, necə deyək, authenticity, yəni həqiqiliyiniz, bəli, özünə məxsusluğunuz ölçülür. Deməli, Common App-də yazdığım esse, yəni, Common App-də yazdığım esse mənim, necə deyim, rebellious və qəbul etməyən xarakterim və necə deyim, həyatda qarşılaşdığım uğursuzluqların bunu necə rəndələdiyi ilə bağlı idi təxminən. Bu belə idi ki, yəni, mən uşaq vaxtından bəri, işte, məsələn, oyunlar falan oynayanda, atam həmişə oyunları elə bir şəkildə dizayn edirdi ki, oyunda mən əslində udmamalı olsam da mən udurdum və bu məndə biraz belə pis bir vərdiş yaratmışdı ki, mən yəni, hər yerdə perfect olmaq istəyirdim ki, bu həmişə mümkün deyil, uğursuzluqlar olmasa öyrənə bilməliyik. Və 7-ci sinifdə ilk fən müsabiqələrində uğursuzluğum bir step oldu. Sonra dalbadal bəzi uğursuzluqlar, beynəlxalq olimpiadalara başlayanda ilk iki uğursuzluğum. Yəni, kifayət qədər bunlardan aldım həyatda və ondan sonra biraz daha neytral bir şəkildə baxmağa başladım uğur və uğursuzluğa. Yəni, black and white yox da bir öyrənmə prosesi kimi. Belə, bu Common App-lə bağlı idi. MIT ilə bağlı MIT-nin supplemental essaylarında nə yazmışdım? MIT-nin supplemental essaylarında məsələn şey deyirdi. Gəldiyiniz ortamı təsvir edin yazırdı. Mən də belə bir toçkaya, belə bir nöqtəyə toxundum ki, MIT-də multicultural olmaq, diversity və s. bunlar MIT-nin əsas core belief-lərindəndir də. Və mən Azərbaycanın kifayət qədər tolerant bir ölkə olmasını burada vurguladım. Məsələn, daha çox da Bakı şəhərinin arxitekturası, Bakı şəhərinin, necə deyim, naturası deyək də. Məsələn, dedim ki, Bakını kimsə Fars tipində və yaxud da kimsə bir Ərəb tipində bir şəhər olaraq görə bilər. Kimsə deyə bilər ki, kifayət qədər Middle Eastern-dir, kimsə deyə bilər ki, kifayət qədər European tipində bir şəhərdir və heç biri yanlış deyil, çünki Bakı bunların hamısıdır və Bakıda çoxlu xalqlar sülh içində yaşayırlar. Bunun üzərinə danışdım əsasən və bu düşündüm ki, yəni MIT-də bu önəmli bir dəyər olduğu üçün buna vurğu eləmək yaxşı ola bilər. Ən əsas yadda qalan esse məncə buydu. Bir də bundan əlavə belə bir şey var idi, uşaqlığınızda heç yadınızdan çıxmayan bir hadisə. Mən də onda şeydən danışdım. Mən kiçik olanda, 4-5 yaşında olanda işte anamın kuzeni, anamın əmisi oğlu minaya düşüb həyatını itirmişdi. Və mən bunu bu hekayəni belə şey elədim ki, bəs
telefonda danışırdılar, ağlayırdılar. Mən bilmirdim söhbət tam olaraq nədən gedir, amma bilirdim ki, nəsə yaxşı bir şey deyil. Və çox sonralar başa düşdüm ki, müharibələr, bunlar əslində çox yəni, müsbət olmayan şeylərdir. Çox istəyərdim ki, müharibələr dünyada dayansın, amma bu mənim əlimdə deyil, amma buna necə deyim, insanları bu haqda maarifləndirmək, ən azından bu haqda gələcəkdə aksiyalar eləmək mənim işimdir. Dünyada barışa kiçik də olsa bir qatqıda bulunmaq və bunun üçün əlindən gəlin eləyəcəm. Və məsələ oradaydı ki, o müharibədə müharibənin hansı ölkələr arasında keçdiyi və yaxud da ki, o ölkələrdən birinə qarşı hansı nifrət istifadə eləməmişdim. Çünki bu pis sayıla bilərdi. Çünki yəni, belə bir baxış var ki, müharibə yəni, iki xalqa da zərər vurur və burada bir xalqı, bir dövləti qaralamaq yaxşı bir izlənim yaratmayacaq. Bəli, yəni, əsas bu iki hissə yəni, məncə vurgulamağa dəyər. Davamında yanvarın biri deyəsən Amerikan Üniversitetlərinin qeydiyyatı bitir, müraciət tarixi əksəriyyətində bitir. Davamında artıq oradan sənə hansılardan belə deyək, interviu gəldi? İntervyu gəlmişdi, MIT-dən gəlmişdi. MIT-dən intervyu gəlmişdi, bəli. Başqa bir universitetdən intervyu gəlməmişdi. İntervyuda nə danışdınız, kiminlə görüşdün, necə bir flow, axış necə oldu, biraz o haqda da təcrübələrini bölüşərdin. İntervyu əslində, yəni gözlədiyim qədər yaxşı keçmədi, çünki biraz həyəcanlandım. Yəni, özümü çatdıra bildim, amma sanki daha yaxşı çatdıra bilərdim kimi gəlirdi, daha axıcı danışa bilərdim, biraz daha pauza eləmədən. Amma UMIT-də yaxşı keçdi. UMIT-də mənim MIT-də nə oxumaq istədiyim, ümumiyyətlə, MIT-yə gəlməyimin mənim həyatıma necə bir pozitiv etkisi ola biləcəyi və hansı imkanlardan yararlanmaq istəyəcəyim və s. Və mən bundan qabaq MIT-nin işte araşdırmışdım, hansı laboratoriyalar və s. Nələr mənə maraqlı ola bilər. Çünki bunu yəni, intervyuya girəndə təbii ki, istənilən iş intervyusu da olsun, o organizasiya haqqında tamamilə bilgisiz görünmək heç kəs istəməz yəni. Bunları araşdırmışdım və təxminən özüm-özümə də suallar vermişdim ki, yəni, mən nə istəyirəm və mənə nə maraqlıdır. Yəni, mənə. Ona görə yox ki, intervyu yerə xoş gəlsin və s. Amma həqiqətən mən nə istəyirəm? Özümü tam olduğu kimi təqdim eləmək önəmli idi. Belə, məsələn, design, MIT işte, design laboratoriyasının adını çəkim, MIT Media Lab ki, bəs orada məsələn, mənə maraqlıdır bəzi məsələn, cihazların hazırlanması. Məsələn, şu anda mən biomedical device-larla çox maraqlanıram. Xüsusilə də bunu beyin kimyasını araşdırmasında, neuroscience application-larında. Və o vaxtı bunu bu qədər detallı izah eləməsəm də, o vaxtı yəni, MIT Media Lab-da bir şeylər eləmək istəyə biləcəyimi demişdim, bəsit bir şəkildə. Bu detal yadımdadır. İntervyunu eləyənə gəldikcə, bütün Qafqaz regionu MIT-nin MBA məzunu olan bir şəxs eləyir. Çünki MIT Alumni Network çox güclü bir networkdur və işte, məzun olandan sonra belə əlaqələr qalır və MIT-yə bu şəkildə, necə deyim, MIT-nin bizə kontribut elədiyi şeyləri biz də sanki biraz ona, necə deyim, biraz biz də ona geri qaytarırıqmış kimi. Belə. İntervyuda yəni, yaxşı keçdi, çatdırmaq istəyirlərimi çatdıra bildim, amma sanki biraz çox həyəcanlanmışdım intervyudan qabaq. Ona görə tam da axıcı, tam da yəni özümü istədiyim kimi təqdim eləyə bilmədim, amma yəni yenə də yaxşı alındı. Nəticələr hardasa desən mart ayında çıxır. Bəli, nəticələr mart ayının 14-ü. Pi günündə çıxır deyir. Mart ayının 14-ü, amma bizim tarixdən 15-i, yəni 14-dən 15-nə keçən gecə pi günündə çıxır. Bu çox xarakteristik bir gündür. Yəni MIT-də də məsələn bu il mən artıq birinci kursda olanda pi günü işte ingiliscədə pi deyə tələffüz olunduğu üçün pi həm də şey deməkdir, turta deməkdir də, keks. Onu şey kimi, pay günündə MIT-də növbəyə düzülüb Apple Pay ala bilirsiniz, əgər vaxtında satsaz. Belə yəni məsələn... Hamıya tort paylayırlar. Yəni, elman olur, kim çatsa götürür yəni, vaxtında çatmaq lazımdır. Xüsusilə həmin o saatda çatmaq lazımdır, o nəticələr açıqlanan işte, dəqiqə var axı. Pi rəqəminin necə davam edir? Uzantısına görə. Ona görə çatmaq lazımdır. Mən məsələn get çatmışdım. Yəni, stolda 2-3 dənə qalmışdı. Mən artıq götürə bildim onu. Amma, məsələn, pi gününü bir tələbə olaraq yaşamaq, bir də ki, elə bir cavabını gözləyən bir şagird olaraq yaşamaq fərqlidir və bir il əvvələ baxıb, necə deyim, retrospection eləmək maraqlı bir hissdir. Davamında artıq MIT nəticələri açıqladı. Açıqlayandan sonra gedənə qədər bir dönəm var, 4-5 aylıq bir dönəm var ki,
orada necə bir kommunikasiya keçdi, sən necə bir hansı bir əlaqədə oldunuz, nələr hazırladın və artıq ondan sonra keçək universitet dönəminə. Ona qədər məsələn, deməli mənə lazım oldu scholarship apply eləmək, CSS profili doldurmaq. Ondan sonra artıq yavaş-yavaş departmenti araşdırmaq, götürəcəyim dərslərə baxmaq. Çünki biz birinci kursda əsasən General Institute Requirements-ı tamamlamalıyıq. Məsələn, o nədir? Onu biraz daha aç. General Institute Requirements MIT-də major-ından asılı olmayaraq hər kəsin tamamlaması gərəkən dərslərdir. Məsələn, Calculus 1, Calculus 2, Physics 1, Physics 2, biologiya, introductory biologiya, ondan sonra məsələn, müəyyən humanitar dərslər və s. Bunlara baxdım biraz, eyni zamanda kimya təbii ki, yəni bu core subjectlər. Bunları tamamlamam lazım idi. Bunlara biraz baxdım. Yəni məni nələr gözləyir? Məsələn, sonra deməli MIT-də ASC imtahanı var. ASC imtahanı odur ki, hansı müəyyən dərslər var ki, çox advanced dərslər yox, amma basic dərslərdə bu imtahanı verib o dərsdən qurtula bilirsiniz. Yəni o dərsin kreditini alıb dərsə girməyə bilirsiniz. Məsələn, mən işte introductory chemistry dərsinin imtahanı haqqında çox horrible şeylər eşitdiyim üçün imtahana qeydiyyatdan keçmədim. Amma normalda bunu keçməsəz, organik kimya şeyinə də girə bilmirsiniz imtahanda da. Mən MIT-yə gedəndə artıq mənim bir dostum var idi. Dostum deyəndə yeni tanış olmuşduq. Bu kimya olimpiadası idi özü, məzun olacaqdı artıq. Bu mənə dedi ki, yəni sən bir şansını denə. Artıq kimyanın deadline-ı keçib, amma organik kimya imtahanına gir. Çünki organik kimya dərsi həqiqətən çox vaxt aparan dərsdir. Sənin F tapşırıqları falan çox vaxtını alacaq. Onu da olimpiadadan bilirsən. Organik kimya imtahanına girdim, xahiş elədim ki, yəni xahiş eləyirəm, mən ofisinə girməmişəm, amma məni bura icazə verin. Organik kimya imtahanına girdim və o keçdim imtahanı və krediti götürdüm. Artıq organik kimya dərsinə girməmə ehtiyac qalmadı. Amma kimya dərsini götürdüm, təəssüflər olsun. Yəni ona görə bəzən... Çətin idi, doğru, deyilən qədər çətin idi. Yəni, məncə manageable idi, yəni. Məncə imtahana girməmək çox da ağıllı bir qərar deyil idi. Yəni ona görə qorxmamaq lazımdır, yəni risk almaq lazımdır. Sən dediyin kimi MIT sənə əvvəl qəbul məktubu, sonra təqaüd nəticəsinə çıxardı. Təqaüd tam təqaüd idi, bütün təhsil və yaşamını qarşılayırdı. Bəli, bütün təhsil, kirayə və yemək, yəni bunları qarşılayır və eyni zamanda resurslar və s. Bunu hər il yeniləmək lazımdır, yoxsa 4 illik bir dəfəyə verilir? Hər il yeniləmək lazımdır. Amma ümumi, əgər bir pozuntu yoxdursa, davam eləyə gedir. Eynən. Ailə durumunuzda, finansal durumunuzda bir dəyişiklik, yəni ekstra bir drastik dəyişiklik yoxdursa, problem yoxdur, yəni gedir. Gələk indi birinci kurs dərslərinə. Birinci kursda bayaq dediyin kimi ümumi tələb olunan fənlər, hansı fənləri götürdün? Ümumiyyətlə, o MIT təcrübəsi ilkin, o Dream University-nin o gedib çatanda gördüyün laboratoriyalar, tələbələr, o təəssüratlarını da eşitmək istəyərdim. İlk elmdə bəli, deməli, bu GIR dərslərini götürdüm, General Institute Requirements. İlk semestrimdə ən, necə deyim, irritating dərs mənim üçün, ən qıcıqlandırıcı dərs fizika dərsi idi. Niyə? Əslində, kifayət qədər maraqlı dərs idi, amma bizim fizika dərsində bu lecture kimi deyil idi. Məsələn, qruplara ayrılırdıq və hər qrup məsələlər həll edirdi. Hər dəfə, məsələn, 5 dəqiqədən bir yerimizdən durub məsələyi həll eləməyə lövhəyə çıxırdıq və mən özümü yəni eynən məktəbdəki kimi hiss edirdim. Bu biraz irritating idi. Amma dərsi yaxşı keçdim və bu il artıq teacher assistant olacağam bu dərsdə. Fizika birdən. Bəli. Böyük sevgilər nifrətdən başlayar deyir. Ona görə biraz o dərs, necə deyim, konfor alanından çıxarır da səni belə. Gərək passiv dinləmə yox, aktiv dinləmə və eyni zamanda dərsdə də aktiv məsələlər həll edirsiniz və s. Eyni zamanda fizika 2 də bu sistemdən gedir. Kimya 1 dərsin, kimya 1 lecture-larına getməməyə başladım. Çünki çox, mənə də gəldi ki, basic şeyləri çox təkrar edirdilər. Ola bilsin, bəlkə də mənim olimpiada background-umla bağlıdır, amma bəzi lecture-lara getməyib artıq lecture notları oxumağa başladım. Bir də Calculus 1, Calculus 2. Calculus 1 dərsinə, Calculus 2 dərsinə arasında səviyyə fərqi var. Calculus 1-də 5 dənə lecture-da siz eyni şeydən danışa bilərsiniz. Yəni sən bilirsən ki, məsələn, tutaq ki, x plus y z-dirsə, y plus x də z-dir. Amma lecture-larda bu təkrarlana bilər də, yəni. Amma Calculus 2-dən o gözləntilər olmamalıdır. Çünki Calculus 2 dərsi kifayət qədər
yəni yüksək sürətli və biraz daha çətin dərsdir. Multivariable calculus. Amma çox məsləhət görərdim ki, calculus 1 və əgər bacarsınızsa 2-ni də AP ilə skip eləyəsiniz. Çünki çox həqiqətən, yəni əlavə vaxtdır ki, sizdir. Calculus 1 çox asandır və onu AP götürsəydim çox daha vaxt qazanıb başqa bir dərs götürəsiydim onun yerinə. AP AB 1 üçün, BC 2 üçün kifayət eləyir. Aha, bəli. Bu arada bizi izləyən və dinləyən üçün Dənizin o sözünə dəstək olaraq AP imtahanları College Board-un eyni SAT-in eləyən qurumun keçirdiyi imtahanlardır. 30-dan çox AP var, orada fizika da var, kimya var, riyaziyyat var, humanitar fənlər var və siz o fənlərdən ildə bir dəfə may ayında imtahan olur, amma qeydiyyat arası, yanılmamsa sentyabr-oktyabr aylarında olmalıdır. Qeydiyyatdan keçirsiniz, bir neçə AP götürə bilərsiniz və o AP-ni universitetdə əvəzləyə bilirsiniz. Əgər orada 4, 5, əksərən 4 və 5, 5 bal üzərindən 4 və 5 almışsınızsa, o qiyməti əvəzləyə bilirsiniz. Dənizin demək istədiyi. Əslində, mən düşünürəm ki, kimya ilə bağlı da, elə burada riyaziyyatla bağlı da, Dəniz biraz daha əvvəl məlumatda olsaydıq, onların bir neçəsini əvəzləyə bilərdi. Digər hansı fənləri götürdün? Kalkuluslar, fizikalar? Əsas, deməli, şey dərsini götürdüm. Introduction to Python dərsini götürdüm. Çox faydalı idi, çünki məsələn, bu mənim bir kəsir tərəfimdir. Məktəb vaxtı kodlama öyrənməmək 21-ci əsrdə eləyə biləcəyiniz ən böyük səhvdir. Məncə, yəni çox erkəndən başlamaq lazımdır. Və mən baxmayaraq ki, introductory Python dərsini götürürdüm. Yəni mən bayağı zorlandım o dərsdə. Yəni dərsi keçdim, okey oldu. Yəni yaxşı qiymətlə keçdim, amma o dərs məni həqiqətən çətinliyə saldı. Buna da səbəb oydu ki, yəni oradakı uşaqların bir çoxu məktəb vaxtından müəyyən qədər Python experience-ləri var idi. Sıfır deyildilər. Sıfır deyil, amma mən sıfır idim. Mən ümumiyyətlə bilmirəm, yəni bu Visual Studio Code nədir və yaxud da ki, kod ümumiyyətlə nə deməkdir və s. Ona görə mən elə bir sıfırdan bunları beynimi reproqram eləməyə başladım da bu konuda. Bir də çox başqa yadda qalan dərs, hansı ki, problemə səbəb aça bilərdi. Science Writing in New Media and Technology dərsi idi. Deməli, bu O dediyin General Institute Requirement-dir, yoxsa? Bu General Institute Requirement odur ki, siz elə bir 4 il ərzində 8 dənə humanitar dərs götürməlisiniz. Amma hansı humanitar dərs götürürsünüz, bu sizə qalır. Sizə buraxırlar. Aha. Mən bu dərsi götürmüşdüm və dərsdə az qalsın, yəni plagiarizm üzümdən problem yaranacaqdır. Amma plagiarizm eləməyi intent eləməmişdim, niyyət eləməmişdim. Deməli, işte şey yazırıq. Nədir, məqalə yazırıq. Məqalə yazanda mən də fikirləşirəm ki, sayt eləmək o deməkdir ki, bütün referens hissəsində axırda istifadə edəyim bütün mənbələri sıralayıram ki, hə, bu mənbə, bu mənbə, bu mənbə, hamısını sıralayıram. Amma sən demə, mən bir detalı gözümdən qaçmışam ki, sayt eləyəndə eyni zamanda həmin o cümlə məsələn var, o cümlənin olduğu yerə məsələn bir dənə işarə qoymalısan ki, tutaq ki, yuxarıda bir dənə transkripsiya içində bir, ki, bu həmin referensdən götürülüb, bu referenslər də aşağıdadır hamısı. Mən onu orada qeyd eləməmişəm. Məsələn, tutaq ki, atıram, məsələn, Harari'nin sözlərinə görə sözünü deməmişəm, prosto cümləni qoymuşam ora, Harari'ni sadəcə axırda yazmışam. Və bu olmaz. Və professor məni dərsdən sonra yanına professor mənə birinci e-mail yazmışdı ki, bəs sənin işində bir problem var, dərsdən sonra gələrsən danışaq. Mən qorxdum ki, nəsə yaxşı deyil vəziyyət. Professor dedi ki, mən gördüm ki, birinci elə bildim köçürməyə çalışmısan plagiatemi. Sonra gördüm ki, arxada vermisən. Onda öz-özümə deyir fikirləşdim ki, bu necə köçürməkdir? Yəni, köçürməyə çalışırsa niyə belə eləyib? Sonra mən bildim ki, sənin niyyətin bu deyildi. Mən dedim, həqiqətən, yəni elə bir niyyətim yox idi. Sadəcə belə şeylər mənə yeni olduğu üçün, yəni elə bildim sadəcə bu lazımdır. Ona görə professor məndən sadəcə həmin assignment-dən 100 baldan məndən 10 bal kəsdi. Digər yəni yazı stilində falan problem yox idi. Amma əgər yəni məsələn mən onu aşağıda verməsəydiniz. Aşağıda verməsəydim mən şikayət olunacaqdım və bu ciddi sonuçlarla nəticələnə bilərdi yəni. Məsələn dərsdən fail eləyə bilərdim və yaxud da başqa şeylər ola bilərdi. Mən məsələn çox uyardı ki, yəni indi tələbəsən, indi öyrənmə stage-indəsən, amma buna görə nə qədər departmentlər, nə qədər işte scientistlər çox ciddi cəzalar yeyirlər, çox ciddi penaltilər. Yəni bütün departmentin işçiləri qovula bilər və s. O qədər sərt. Aha, bəli, orada çox ciddi. Mən də məsələn içimdə fikirləşdim ki, biraz gülməli səslənə bilər, amma məsələn biz məktəbdə olanda plagiarizm və yaxud da citing belə şeylər yox idi. Yəni
biz Wikipediyadan götürürdük, gedirdik, hamımızda da eyni məlumat olurdu və bu çox okey qarşılanırdı məktəbdə. Və mən şu anda gəlmişəm, həmin adamın adını burada qeyd etməmişəm deyə, yəni az qalsın şikayət olunuram. Buna da bir nöqtədə culture shock demək olar, amma bilmirəm. Ona görə də bu çox önəmlidir, yəni bunu nəzərdə saxlayın. Əslində, məncə çox yaxşı bir şeydir, çünki insanın əməyinə hörmət deməkdir. Yəni, Wikipediyada onu kimsə yazırsa, kimsə çoxlu mənbələrdən toplayır, o nəticələri alır, yazır. Və biz onu, məsələn, götürürük, öz əməyimiz kimi təqdim edirik. Əslində, biz buna görə cəzalandırılmaq. Əslində, bizə yəni başa salmalıdır ki, bu normal deyil. Burada mən düşünürəm ki, ümumiyyətlə, research məqaləsi, araşdırma məqaləsi yazmaq, məqalə yazmaq məktəb dönəmindən müəyyən qədər öyrənilməsi lazım olan bacarıqlardır. Çünki universitetdə, məsələn, bakalavrda bu müəyyən qədər öyrədilir, magistr və doktoranturada bu daha akademik səviyyəyə qalxır. Amma məktəb dönəmindən artıq ümumi bir təsəvvürün formalaşması lazımdır. Məsələn, bu il həm Kolumbiyaya daxil olan, həm Harvard'a daxil olan Qəndabın halında, Nihadın halında, Dənizin halında onların sizin background kimi dünya fən olimpiyadaları yox idi. Onlar məqalələri ilə həm də müraciət eləmişdilər və o universitetlərə o məqalələr maraqlı gəlmişdi. Çünki məktəb dönəmindən artıq araşdırma eləyən şagirdlər onlara maraqlıdır. Ümumiyyətlə, məsələn, şeydən danışdın, fizika 1-də teacher assistant olmaqdan danışdın. O prosesdən bağlı istəyirdim ki, bölüşəsən ki, o fizika 1-i bitirdin, 2-ni mi bitirdin, hansı dönəmdə müraciət elədin, bir seçim prosesi mi var? Çünki mən indi sən təcrübəni bölüşərsən, amma mən düşünürəm ki, professor köməkçisi olmaq universitet dönəmində edilə biləcək ən yaxşı şeylərdən biridir ki, o fənlə bağlı, həm akademik həyatı görmək üçün, həm o təcrübəni qazanmaq üçün o semestr ərzində istəyirəm o təcrübəni də bölüşəsən ki, bu təkcə MIT üçün deyil, digər universitetdə oxuyan gənclər də bəlkə o ideyalardan faydalanıb istifadə edə bilərlər. Bu arada teacher assistant fəaliyyətimə hələ başlamamışam, bu semestr başlayanda olacam. Amma teacher assistant olmaq üçün birinci kriteriya dərsi aynı an keçməkdir. Ondan sonra özlər arasında seçimi necə elədiklərini bilmirəm. Yəni, əsas onu bilirəm ki, aynı an keçmək yəni, ground rule-dur. Fizika 1 dərsində, yəni, deməli, bizim, məsələn, ev tapşıqlarımızın, iki cür ev tapşıqlarımız, biri problem setlər olurdu, 5-6 dənə uzun məsələlər. İkincisi isə learning sequence-lər. Learning sequence-lər ilə bir hər yeni dərsdən əvvəl bunları eləməli idik ki, yeni dərsdən hansısa bir təsəvvürümüz olsun dərsə gələndə. Çünki o qədər information absorb etmək çətin ola bilər. Əvvəldən hazırlıq gəlmək üçün. Learning sequence-lərdə işte test sualları çoxdan seçməli və yaxud da 1-2 dənə açıq sual ola bilirdi. Və eyni zamanda dərs videoları olurdu da. Bu yeni dərsin lecture-larını yerləşdirdilər. Biz onu izləməli idik. Məsələn 5 dəqiqə. Dərsdən qabaq. Və maraqlısı odur ki, məsələn, bu learning sequence-lər çox yorucu ola bilirdi hər dəfə, hər həftə bunları eləmək. Çünki 2 saat falan vaxtlardı hamısını eləyib qutarmaq və çox bezirdik biz bundan tələbə olaraq. Amma indi məsələn teacher assistant-larda məsələn bizə sorğu göndəriblər ki, bəs ev tapşırıqları ilə bağlı feedback və çox maraqlıdır ki, tələbə olursan və sonra da eyni dərsdə tədris takımı, necə deyim, də o education teamin bir hissəsi olursan da, teaching teamin bir hissəsi olursan və mən orada qeyd elədim ki, yəni əminəm ki, başqa tələbələr də qeyd edib. Mən qeyd elədim ki, həqiqətən learning sequence-lər çox uzundurlar, bu qədər uzun olmasına ehtiyac yoxdur, çünki çox boring olurlar bir nöqtədən sonra və gərəkəndən daha çox vaxt alır. Onsuz eyni şeyləri biz lecture-da öyrənirik. İndi görək bu semestrdə necə tətbiq edirlər bizim feedbacklərimizi, amma bu baxımdan insan özünü biraz yaxşı hiss edir ki, yəni mənim səsim eşidilir, mənim feedbackim nəzərə alınır, yəni məndən fikir soruşulur bu barədə. Bəs orada seçim onda sadəcə siz müraciət edirsiniz, onlar bir nəfər uyğun olan bir və ya bir neçə nəfəri seçirlər asistan olaraq? Əslində bir və ya bir neçə nəfər seçmirlər, elə bil ki, çoxlu sectionlar olur, saatlarından və bir neçə professor olur. Və hər section üçün 3-4 nəfər teacher assistant lazım olur, elə bir hər qrupun başında duracaq, hər qrupu grade eləyəcək, qiymətlərini yazacaq və s. Və biz müraciət edirik, onlar da baxırlar, yəni bizim motivasiyamıza, bizim necə deyim, qiymətimizə falan baxıb belə qərar verirlər. Amma məsələn, majorumuzun fərqi yox. Məsələn, mən fizika major deyiləm, amma fizikadan teacher assistant ola bilərəm fizika 1 dərsindən. Bəs ümumiyyətlə, birinci kursu artıq bitirdiniz. Yəqin ki, çəkiliş efirə gedən vaxtı, kanalda yayılan vaxtı siz artıq ikinci kursa başlamış olasınız. Növbəti semestrlə bağlı hansı dərsləri seçmişsiniz? Ümumiyyətlə,
plan hansı yöndədir? Bir il sonra təəssürat hansı yöndə davam eləməklə bağlıdır? Mən keçən il, məsələn, əsasən material science üzrə araşdırmalar elədim. Məsələn, bir ikinci kursda, məsələn, ikinci semestrdə polimerlərə yoğunlaşdım. Polimer zəncirlərinin arasındakı etkileşimlərlə bağlı, məsələn, kod yazdım və s. Amma məsələn, sonra mən həqiqətən hiss etdim ki, bu mənim istədiyim deyil. Yəni ola bilsin mən şu anda bunu edirəm, bu maraqlıdır, amma mən öz gələcəyimi hansısa polimer zavodunda işləyən biri olaraq görə bilmirəm və yaxud da polimer haqqında research. Yəni məni kifayət qədər cəlb etmir və mənim həyat missiyamdan üst-üstə düşmür. Və bu il elə bir ki belə bir şey var ki, mənə elə gəlir ki, insan məktəbdən çıxandan sonra, xüsusən də özü öz başının çarəsinə baxanda özünü daha yaxşı tanımağa başlayır və xüsusən nə istəyib, nə istəmədiyini və məqsədlərini. Və mənə elə gəldi ki, məncə, məsəl üçün, beyinlə bağlı awareness artmalıdır, neuroscience ilə bağlı, xüsusilə də mental xəstəliklərlə falan bağlı. Çünki dünyanın bir çox hissəsində bununla bağlı awareness az olduğu üçün insanlar dərk edə bilmir ki, məsələn, tutaq ki, hər insanın beyni fərqli bir mexanizmalarla işləyir və hansısa hər kəsi eyni bir formaya salmaq mümkün deyil. Plus depression və yaxud da başqa xəstəliklərdə, məsələn, el arasında bir söz var, işte, hamısı bekarsızlıqlarındır və s. Bunlar doğru deyil, çünki beynin kimyasalları dəyişir və bunların tarazlığı dəyişir. Mənə elə gəldi ki, bununla bağlı nəsə bir qatqıda bulunmaq mənim həqiqətən canla başla eləmək istədiyim bir şeydir. Çünki yəni, mən özüm bu barədə anlaşılmamazlıq yaşamışam bir çox insan tərəfindən. Ona görə bu il research istiqamətimi çevirirəm başqa bir tərəfə. Kimya mühəndisliyinin içində daha çox beyin kimyası ilə bağlı və xüsusən Alzheimer xəstəliyi ilə drug delivery, necə efficient bir şəkildə dərmanları yeritmək olar. Bununla maraqlanıram şu anda. Bu qərara gəlməyim bir əsas səbəb də o oldu ki, mən bu il yayda research-a getdim. Bu research da material science ilə bağlı idi. Belçikada UCLouvain Universitetinə getdim və mən orada termoelektrik modul hazırladım. Hansı ki, normalda sənayedə bu termoelektrik modul bismut telluriddən hazırlanır. Amma bismut tellurid bahalı başa gəlir. Ona görə biz ferum 2 vanadium alüminium materialı ilə daha ucuz hazırlamağa çalışdıq və ona başqa metallar aşqarlayaraq efficiency-ni ən az bismut tellurid qədər eləməyə çalışdıq. Mən elədim və işte aldığımız nəticələr də ürəyə asan oldu, amma mən işte research-u bitirəndə hiss etdim ki, mən istədiyimi eləmədim sanki. Mən çox da o düşünməmişdim ki, bu research-u eləmək mənə o satisfaction-ı verəcəyim. Yəni termoelektrik modul hazırlamaq mənə həyatda çox da bir necə deyim, tətmin eləmir. Yəni mən başqa bir şey eləmək istəyirəm. Daha çox yəni öz həyat məqsədlərimlə align edən şeylər. Ondan sonra fikirləşəndən sonra qərar verdim ki, yəni neuroscience ola bilər və yəni yaxşı bir şey də odur ki, mənim bu ilki advisorım kemi departamentində daha çox neuroscience research ilə məşğul olur. Xüsusilə əsas buna odaqlanır və MIT-də Peekover Institute of Learning deyə bir research institute var və laboratoriyası da orada yerləşir. İnsanın işte beyninin mexanizmləri, yaddaş, öyrənmə, digər xəstəliklər və s. bununla məşğul olur. Ona görə yəni onunla işləməyi planlayıram bu semestr research assistant olaraq. Mən istəyirəm ki, sən o yay dönəmində dəyərləndirdiyin Belçikada olan o təcrübə proqramının haqqında da danışardın ki, ümumiyyətlə MIT vasitəsilə mi apply elədin, yoxsa ayrı bir proqram idi, hansı müddət əhatə elədi və niyə elə qərara gəldin ki, başqa bir ölkədə o təcrübə proqramını keçəsən ümumiyyətlə? Belə bir şey var ki, mən məktəb vaxtı olimpiyadlara getdiyim üçün, işte məsələn 11-ci sinifdə bir neçə ölkəyə getdi olimpiyadlara görə və mən universitetə gələndə baxmayaraq ki, Boston gözəl bir şəhər idi də, Cambridge daha doğrusu, Cambridge Boston yanında yerləşir və MIT orada yerləşir. Mən nəsə dedim ki, yox, yəni mən sanki bir yerdə taxılıb qalmış kimi hiss edirəm özümü və sanki bir dəyişiklik eləmək istəyirəm. Yəni işte Boston, okay, MIT kampus, yəni kampusda olmaqdan çox sıxıldım. Ümumiyyətlə, bu şəhərdən biraz sıxıldım əslində. Bir də şəhər bayağı bir yağışlı idi, soyuq idi falan. Dedim ki, yəni yayı daha fərqli bir yerdə keçirmək istəyirəm də. Xüsusən mənim çox uzun illər Avropa səyahəti kimi bir yəni şeyim olub, arzum olub. Dedim, bir də MIT-də bu proqram var. MIT International Science and Technology Initiatives və qısaca MIST deyirik. Gördüm ki, MIST bunu çox asanlaşdıra biləcək bir vasitədir.
Eyni zamanda, yəni başqa məsələn görüm tutaq ki də Avropada researchlə Amerikada researchun fərqli və oxşar tərəfləri nədir? Yəni yanaşma fərqləri və s. Ona görə Belçika proqramına apply elədim. Bir dənə problem oydu ki, Belçikaya gedəndə mən işte fransız dilində danışan tərəfə getdim. Belçikada bir fransız dili danışılır, bir də Dutch dili danışılır. Fransızca bilmədiyim üçün baxmayaraq ki, hər kəs az qala ingiliscə danışır, amma elə bilməsən də insanlar öz aralarında fransızca danışır da, yəni onu əngəlləyə bilməsi. İşdən kənara keçəndə məsələ özü fransızca keçir. Problem yaranır. Yəni sosial olaraq çox qıraqda qalırsınız. Amma belə şey olaraq yayıb orada keçirdimə çox xoşuma gəldi. Research olaraq çox, yəni mənə elə gəldi ki, ola bilsin bəlkə yay idi, ona görə dərslər yox idi, amma buradakı research daha belə rahat, yəni yavaş-yavaş işini gör, yəni necə deyim, çox da baskı yoxdur. Yəni sanki biraz daha rahatdır və məsələn researcherlər özü də tutaq ki, həftədə 3 dəfə, 4 dəfə gəlirlər işə. Məsələn, müəyyən saatlarda gəlirlər, müəyyən saatlarda çıxırlar. Günorta arasında hər kəs 2 saat lunch break götürür. Biraz daha elə bir şərait daha milddir da, yəni belə. Ondan əlavə məsələn, orada olduğum müddətdə işte biz stipendiya verirlər də. Bu stipendiya bizim həm yeməyimizi, həm orada qalmağımızı qarşılayır. Artıq da qala bilər əgər yaxşı xərcləsən. Orada olduğum müddətdə işte görmək istədiyim digər yerlərə də getdim. Amsterdam'a getdim, Paris'e getdim, Lüksemburg'a. Təbii ki, Paris'e təəssüf ki, olimpiada vaxtında getmədim. Çünki çox yəni qarışıq olur o vaxtlarda getmək, amma ondan əvvəl getdim. Və yəni Belçika içi də qəşəng Brüsselə getdim, Gent və Antwerp. Amma Belçikada gedə biləcəyiniz ən sıxıcı şəhər Brüsseldir, bunu da deyim. Yəni çünki çox da bir maraqlı bir şeylər yoxdur. Yəni tamam qüllələr var, işte tarixi qalalar falan var, amma çox da bir gözəlliyi yoxdur şəhərin. Amma məsələn Antwerp'ə getməyinizə çox məsləhət görərəm yəni. Dutch insanlar bu arada ingiliscə daha yaxşı bilirlər fransızlardan, ona görə problem olmayacaq. Mən istəyərdim ki, Dəniz, biraz da şey haqqında məsələn, daha kiçik siniflərdə olan və MIT və tərzində olan yerlərə daxil olmaq istəyən gənclər və ailələr üçün də bir neçə shortcut verəsən və ya bir neçə ideya verəsən ki, kimsəsi 7-də, 8-də, 9-da və ya daha yuxarı sinifdə oxuyur. MIT kimi top universitetə bir qəbul, iki daha rahat oxuması üçün nələr edə bilər? Çünki bayaq sən dediyin kimi təkcə məsələ qəbul deyil, davamında olan o ilk, xüsusən ilkinin o çətinlikləri məsələsi də var. Biraz o haqda çünki yəqin ki, sənin filan şeyləri düz elədim, yaxşı ki, bunları eləmişdim məktəb dönəmində dediyin şeylər də var. Gərək filan şeyi başqa cür edərdim dediyin şeylər də var ki, biraz o haqda da bir təəssüratlarını, fikirlərini eşitmək istəyərdim. Birinci deyərdim ki, yəni, necə deyim, hədəfinizə inanın. Yəni, MIT olmasa da, MIT olsa da, olmasa da, başqa bir yer olsa da, özünüz özünüzə parlaq bir gələcək qura biləcəyinizə inanın. Çox şablon səslənir, amma həqiqətən çox, yəni bunu görəcəksiniz. Və bu yolda sizi yoracaq şeylər ola bilər. Və yaxud da qıraqdan deyə bilər, ay, o qədər uzağa niyə gedirsən ki, nə bilim, rahatını düşün və yaxud da lazımdır sənə və s. Başqa-başqa şeylər deyən insanlar ola bilər, amma yəni əgər həqiqətən də burning desire-dirsə, belə nəfəsiniz qədər istəyirsinizsə, arxanızınca gedin. Çünki, necə deyim, həyat sizin həyatınızdır və mən heç vaxt geriyə baxıb peşman olmaq istəmirəm şəxsən. Yəni, istəmirəm ki, fikirləşim ki, mən nəyisə istəyirdim, amma əlimdən gəlini eləmədim həmin istəyə çatmaq üçün. Və sonra yavaş-yavaş bunun üçün steplər götürün. Yəni, şu anda əslində eləyə biləcəyiniz çox şey var. Çünki ən xırda bir şey, yəni heç nə eləyə bilməsəz belə, internetdən çox şey öyrənə bilərsiniz, çox qabağa gedə bilərsiniz, onlayn kurslar götürə bilərsiniz. Özünüzü yəni hər tərəfli inkişaf elətdirə bilərsiniz. Və bu stepləri götürün və vaxtınızı düzgün dəyərləndirin də. Yəni bu hədəfi qoyun və hədəfə doğru hansı addımları keçməniz gərəkdiyini düşünün. Və ona əlavə, yəni necə deyim, MIT olsun ya da olmasın, əgər yaxşı bir təhsil qurub öz ayaqlarınız üstündə dayanacaq bir həyat qurmaq istəyirsinizsə, yəni bu tamamilə sizin əlinizdədir. Mənim bu da fəlsəfəsindən çox sevdiyim bir prinsip var ki, yəni sənin həyatına xilas edə biləcək bir insan varsa, o da sənsən. Çox çətin şərtlər ola bilər, çox çətin yollardan keçə bilərsiniz, amma yəni əgər necə deyim, beyninizdə tutsaz ki, mən bu çətinliklərin hamısından keçirəm ki, sonunda hər şey yaxşı olacaq, buna çatacaqsınız. Yəni
sizi çox yıldırmaq istəyə bilərlər. Deyə bilərlər ki, yox, nə lazım deyə, bu yaxşı deyil heç. Amma yəni bunu sən istəyirsənsə, bu sənin məsuliyyətindir ki, buna doğru irəliləmək. Sonradan heç kəsi günahlandıra bilməzsən ki, yox, olmadı, icazə vermədilər, mənə dedilər ki, lazım deyil. Dəniz, bunlar məktəb dönəmində edə biləcəkləri, bəs ümumiyyətlə MIT-də və ya başqa yerdə təhsilə başlayanda daha rahat olsun deyə edə biləcəkləri nələr var ki, xüsusən ilk ili və ya həmin illəri daha yaxşı dəyərləndirsinlər. Məsələn, onu deyərdim ki, hər qəbul almışsınızsa, okey, dünyanın sonunda, çünki mənim elədiyim səhv buydu. Yəni, qəbul almışam, belə rahat-rahat oturmuşam ki, fəsə, okey, gedəcəm rahat. Məsələn, bir sürə e-mailləri falan belə çox yaxşı oxumurdum. Birincisi, Kerberos hesabınızı açın. Yəni, bütün e-maillər, nə elanlar gələcək, hamısını diqqətlə baxın, qeydiyyatlardan keçin. İkincisi də, orada götürəcəyiniz dərsləri bir baxın, bir syllabusa baxın və AP-ləri götürün. Məsələn, kalkulus 1-dən mütləq AP-ni götürün, məsələn, fizika 1-dən də, kimyanı da götürə bilərsiniz. AP-ləri götürsəniz, yəni çox qabağa düşəcəksiniz və çox daha maraqlı dərslər götürə bilərsiniz. Çünki MIT-də çox belə, necə deyim də, majorunuzdan da əlavə götürə biləcəyiniz, necə deyim, challenging dərslər var və sizin, necə deyim, dünya görüşünüzü çox artıra biləcək şeylər. Ona görə, yəni, məsələn, kalkulus 1-lə əlləşməkdənsə o dərsi götürüb daha maraqlı perspektivlər qazana bilərsiniz. Və dediyim kimi, yəni nəzərdə tutun ki, MIT-yə gələn, istəyəndən aldı xaricdə oxumağa gedəndə güclü bir mental duruma sahib olmalısınız. Özünüzü bu cəhətdən geliştirməklə yanaşı, özünüzü o ortamada hazırlayın. Yəni yavaş-yavaş öz üzərinizdə mental olaraq da, psixoloji olaraq da işləyin. Bəzi necə deyim, bəzi kitablar oxuyun bununla bağlı. Çünki çox şeyin fərqində olmaya bilərsiniz və bunlar sizi çətin gələ bilər, bunların hamısını absorb eləmək, gedib ora düşəndə. Ona görə müəyyən qədər müstəqil olmağa, öz ayağının üstündə durmağa və özünüz hər şeyin məsuliyyətində olmağa hazır olmalısınız. Təşəkkür edirəm, Dəniz. Həm vaxtına görə, həm bölüşdüyün fikirlərə görə sənə növbəti təhsil dönəmində uğurlar arzulayıram. İnşallah uğurlarına sevinək. Çox sağ ol vaxtını ayırıb gəldiyin üçün. Çox sağ olun, təşəkkür edirəm.